Yadınıza salın, Ermənistanın birinci prezidenti Levon Terpetrasyan öz bəyanatlarından birində demişdi ki, Arsaq Azərbaycanın tərkibində qalmalıdır. Bu bəyanatdan bir il sonra o istifa verdi, çünki insanlar onun fikriylə razı olmadılar. Bu sözləri Ermənistanın ilk ombudsmanı Larisa Alaverdian bölüşüb. Robert Köçəryan hakimiyyətə gələrək Arsaq'ın hüquqları uğrunda mübarizə aparacağını bəyan etsə də, Dünya Birliyinin güclü müqaviməti ilə qarşılaşdı. Üçüncü prezident Ser Sarkisyan Köçəryanın atını çapmağa başladı. Təbii ki, bu prosesdə onların heç biri heç nə əldə edə bilmədi, deyə erməni hüquq müdafiəçisi bildirib.